Zaqatalada elektrik enerjisinin fasiləsiz verilişi tam bərpa olunub. Sel suları altında qalmış Vöhtala və Höytala kəndləri istisna olmaqla, digər bütün yaşayış məntəqələrində təbii qazın verilməsi istiqamətində yaranan problemlər aradan qaldırılıb. Adı çəkilən kəndlərdə isə bu istiqamətdə işlər davam etdirilir. Bununla yanaşı Zaqatala Suvarma Sistemləri İdarəsi rayon ərazisindən keçən çaylarda və Ucqar kənd çaylarında məcra təmizləmə, bənd qurma işləri aparır. Geri qala cəlb etməklə selə qarşı mübarizə tədbirləri aparmağa başlamışıq. İdarənin deməli 8 ədəd iri texnikası. Deməli ən çox zərər dəyən yer Muxar çayında işləyir. Muxar çayının sağ sahilində, sol sahilində bu gün işləyir. Yol infrastrukturuna dəyən ziyanın aradan qaldırılması istiqamətində də iş aparılır. Hazırda Danaçı, Aşağı Çardaqlar, Yevlax Zaqatala Gürcüstan magistral yolunun Lahıc Bəhmədli ərazisindən keçən hissəsində, eləcə də Azərbaycan prospekti Nemət Qusayev küçələrinin dağıntı olan hissələrində asfalt örtüyü çəkilir. Sel suları rayon mərkəzinə eləcə də Car, Yuxarı və Aşağı Tala və başqa kəndlərə su ötürən hövzələrə də ciddi ziyan vurub. Nəticədə rayon mərkəzində yaşayan 7000 abonentə və bir neçə kəndə içməli suyun verilişində problemlər yaranıb. Hazırda su hövzələrində təmir bərpa işləri aparılır. Zaqatala şəhər abonentlərinə içməli su maşınlar vasitəsilə daşınır, çatdırılır. Yaxın qısa müddət ərzində hesab edirəm, digər texnikalar da cəlb edilməklə su hövzələrində baş vermiş fəsadları aradan qaldıraraq suyun tam həcmdə Zaqatala şəhərinə ötürülməsi təmin ediləcəkdir. Qeyd edək ki, ötən həftə sonu şimal-qərb bölgəsində yağan güclü leysan yağışları nəticəsində Zaqatala və Qax rayonlarında ciddi fəsadlar yaranıb. Qaxda sel körpünü aparıb. Zaqatalanın Böhtala kəndində isə köməksiz qalan 12 ailə Fövqəladə Hallar Nazirliyinin helikopteri vasitəsilə ərazidən təxliyə edilib. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.